Salam əziz izləyicilər, ümmi təkrarlıq videosu ilə qarşınızdayıq. Yenə imtahana qədər mütəmadi müəyyən testlərin izahını görmüş olacaqsınız videolarımızda. 1-ci sualımızdan vaxt itirmədən izaha başlayaq. Bu tip sualları dəfələrlə izah etmişik, şəkil münasibətlərinə aid asan bir sual tipidir. İlk növbədə baxmalıyıq ki, bizdə 1-ci və 2-ci şəkildən 3-cü şəkil necə alınıb. Bu tip testlərlə dəfələrlə işləmişik. Baxın, ağ + ağ bizə verib qaranı. Nə demişdik? Bir kənardan yazmalıyıq. Ağ plus ağ bizə verib qaranı. Daha sonra baxın mərkəzdə qara hissəmiz var, digər tərəfdə ağ hissəmiz var. Qara plus ağ bizə verəcək nəyi? Qara plus ağ bizə verəcək yenidən ağı. Bunu da yazaq bir kənardan. Üçüncüdə isə mərkəzdə, ən daxilədə ağ plus qara bizə yenə verib ağı. Ağ plus qara bizə verib ağı. İkinci şəkildə, ikinci sətirdə bunu subit etməyə çalışmış olsaq. Baxaq indi. Qara plus ağ bizə verib ağı. Qara plus ağ bizə verib bağı, doğrudur. Daha sonra ağ plus ağ bizə verib nəyi qaranı. Ağ plus ağ bizə verib qaranı, doğrudur. Yenə mərkəzdə ağ plus ağ yenə mərkəzdə qaranı verib, bunda da heç bir problem yoxdur. Bir başa 3-cü sətrdə bunu tətbiq etməyə çalışmış olsaq, deməli ən kənarda ağ hissəmiz var. Ağ plus qara bizə nəyi verəcək? Baxın, ağ plus qara bizə verib bağı. Deməli ağ olmalıdır, ən kənarda hissə ağ olmalıdır. A variantında qaradır, E variantında qaradır, yanlışdır. Daha sonra mərkəzdə belə bir ağ hissəmiz var. Yenə mərkəzdə burada qara bir hissəmiz var. Ağ plus qara yenə bizə ağ verəcək. Deməli ikinci mərkəzdə olan ikinci xəttimizdə, ikinci çevrəmizdə ağ olmalıdır. Baxın D variantında qara verilib, yanlışdır. B ilə C qaldı. İndi ən mərkəzə baxmış olsaq, mərkəzdə var qara. Yenə bu hissədə mərkəzdə var ağ. Qara pilus ağ bizə nəyi verib? Ağı verib. Deməli mərkəzdəki çevrəmizin rəngi ağ olmalıdı. C variantında qara verilib, o yanlışdır. Doğru variant olarcək P variantı. variantı. Keçid edək ikinci sualımıza. Ardıcıllıqlarla bağlı sual tipidir. Diqqətlə baxaq. Baxın, əgər 2 və ya daha artıq sual işarəsi verilibsə, çox vaxt ardıcıllıqları iki ardıcıllıq şəklində baxmaq daha məqsədə yuğundur. İndi baxaq. 10-dan 32-yə 32-dən 98-ə, -də, 98-dən 296-ya, 296-dan ikinci suala şərinsin bir baxmış olsaq. Ondan 32 necə yeda bilərik? Baxın, 3-ə vurub üzərinə 2 gəlməklə. 3-ə vuraq üzərinə gələrək 2-ni. Daha sonra 32-dən 98-i yenə 3-ə vursaq 96 alınacaq, üzərinə 2 gəlsək 98. Deməli 3-ə vurub üzərinə 2 gəlir sadəcə. Biz də 296-nı 3-ə vurub üzərinə 2 gəlmiş olsaq, baxaq bizə nə vermiş olacaq? Bir kənərdən vuraq dəqiq qiymət ala bilərik. 296-nı 3-ə vurmuş olsaq 1827 28, burada da alınacaq 8. 808 alınmış olur. Üstə də 2 gəldik 890 alınmış olacaq. Deməli ikinci sual işarəmiz 890 olmuş olur. İndi baxaq birinci sual işarəsinə. 30-dan 96-ya, 96-dan 294-ə, 294-dən də birinci suala doğru gəlmiş olsaq. Necə gələ bilərik? Baxın 3-ə vurarıq 96-nın üstünə gələrək 6-nı. 96. Yenidən 96-nı 3-ə vurmuş olsaq, nə alınacaq? 270, 288. 288-in üzərinə də neçə gəlsə 294 alınar. 6 gəlsək yenidən 294 alınmış olar. Deməli, yuxarıda isə 3-ə vurub üzərinə 3 gəlir. Biz 294-ü vuracağıq, üzərinə 3-ə vurub üzərinə 6 gəlir. 294-ü 3-ə vurub üzərinə yenidən 6 gəlmiş olarcayıq. Bir kənardan yenə vuraq. 294-ü vuraq 3-ə. Nə alınacaq? 2 8 burada 8. Üzərindən də 6 gəlsək 888 vermiş olacaq. Deyəcəyik ki, 1-ci sual şərətində qiyməti nədir? 888-dir. Cavabımız 888 və 890 olmuş olur. Keçir edirik 3-cü sualımıza. Rebuslarla bağlı sual tipidir. Piramida şəklində olan rebuslarda əsasən nə demişdik? Aşağıdakı 2 çevrədən yuxarıdakı çevrə alınır. Amma Hər zaman belə bir qayda olacaq mı? Xeyr, olmayacaq. Məsələn, bu testin qayda-qanunluğu nisbətən fərqlidir. Diqqətlə baxmış olsaq, baxın, 9-u vursaq 8-ə, alınanlar 72. Daha sonra 72-ni 8-ə vurub alınan nə? 576. Biz yenidən 576-nı vurmalıyıq 8-ə, alınan ədədi yazmalıyıq bura. 8 dəfə 6 alınır 48, 8 yazaq 4 yadda. 8 dəfə 7 56, 4 yadda idi, 60, 0 yazaq, 6 yazaq. 8546 deyədi, 46. 46. Alan ədədimiz nə oldu? 4608. Yəni sual işarəsi yenə yazılmalı ədədimiz 0-dır. Keçirik 4-cü sualımıza. Yenidən şəkil münasibətlərlə bağlı bir sual tipi verilib. Sofda çətin sual deyil. Diqqətlə baxsaq rahat çəkməyə nail olacağıq. Baxın, bir qara çevrəmiz var və ya dairəmiz var. Növbəti şəkildə nə olub? Həmin dairə, qara dairə ağarıb onun yuxarısından və sağ tərəfdən yenidən bir dənə qara dairə bitişib. Amma baxırıq ki, bunların əlaqəsi yoxdur bir-birindən. Bir-birinə bir bağlı değillər. Bir də nəzər şəkildə baxırıq. Növbəti şəkildə görürük ki, bu səfər yenidən bu qaraları rəng ağarıb, üçsinə ağ olub və ağların hər biri bir-birindən bağlantıldı. Bunlar rənglər ağ ağarandan sonra kənardakı yenidən kənardan bizim qara dairələrimiz əmələ gəlməmiş olur. Deməli, növbəti şəkildə necə olacaq? Baxın, burdakı qaralar yenidən ağaracaq və ağarandan sonra bu digər ağlarla əlaqələnmiş olacaq. Yenidən kənarlarında qara dairələr əmələ gələcək yuxarısında və sağında. Amma bunların rəngi olacaq. Nə rəngdə? Ağ rəngdə olmuş olacaq. Baxırıq indi variantlara. Hansı variant uyğun gələcək? Baxın. 1 2 3, 3, 3 dənə bir-birindən 3 yuxarı, 3 də sağa doğru bir-birindən bağlıntılı ağ fiqurlar olmalıdır. Baxın. 3-ü burda, 3-ü burda. Bunlar hərək doğrudur. Hər, hər tərəfdə də birdən də yeni qara fiqurumuz var. Heç bir problem yoxdur. Və ağ fiqurların hər biri bir-birindən bağlantılıb. Qaralar isə ağlarla bağlantılı deyil, deyəcəyi ki, E variantı tamamilə doğru variantdır. İndi baxaq 5-ci suala. 5-in sualımız yenə çək şey, e, 2 ilə dərəqələrlə bağlıdır və ya rebuslarla bağlı sual tipidir. 8, 4 və 3-dən 44 alınıb. Dedi ki, rebuslarda bilməlik ki, əsasən nəticəmiz var ya yox. Nəticəmləsin olduğunu tapdıqdan sonra nəticəni tapmaq daha asandır. Qaydaqanlığı tapmaq daha asandır. Baxın, bilirik ki, 84 və 3-dən 44 alınır. Həm 84 3 ikisi ədədlər də sanki kiçiy ədədlərdən böyüyə də alınır. Həmçinin, baxın, fərqli fiqurlar çərçivəsində verilib. Buna 2 üçbucaqlar çərçivəsində verilib, bu da başqa tamamilə fərqli bir fiqur çərçivəsində verilib. Baxın, Bu fiqura da ayrı bir fiqur kimi baxmış olsaq, deyəcək ki, bu zaman eyni fiqurlardan fərqli bir fiqur alınır. Ona görə də məs nəticəmiz 44-dür. Necə ola bilər? İndi onu düşünməyə çalışaq. 8-i vursaq 4-ə bizə verəcək nəyi? 32-ni. 3-ü vursaq 4-ə bizə verəcək nəyi? 12-ni. 12 ilə 32-nin cəmi bizə qədəm mərkəzdəki 44-ü verir. İndi yoxlayaq eyni qayda qanunluğu. 7-ni vursaq 2-yə alınacaq nə? 14. 9-u 2-yə vursaq nə alınacaq? 18. 18-də 14-ündəcəm bizə qədər 32-ni vermiş olur. Deyəcək ki, tap tömüz qayda-qonuluq doğrudur, heç bir problemi yoxdur. İndi baxaq digər hissəmizə. 7-ni vuraq sual işarəsinə və ya sual işarəsinə bir x yazaq. 7-ni vuraq x alınır 7x + Bu səfər 8x-a vuraq alınır 8x. 7x 8x bərabərdir cəmi neçə? 75-ə. Yəni 15x bərabərdir 75. x də bərabərdir buradan neçə? 5-ə. Əlbəttə bir başı deyəcək ki, sual işarəsinin yerinə yazılmayadığımız 5-dir. Baxın, 7 dəfə 5 bizə verir 35-i. 8 dəfə 5 də bizə verir nəyi? 40-ı. 40-la da 35-in cəmi bizə 75-i vermiş olacaq. Həqiqətən də mərkəzdə 75 yazılıb. Çox çətin sual değildi. 6-nın suala baxırıq. Fəzəfə qüllərlə bağlı bir sual tipidir. Fəzəfə qüllərində əsasən bilməli olduğumuz nələrdir? Qarşı-qonşu üzlərdir. Bəzi səslərdə bəli, qarşı qonşu üzərlə cavabımız gəlib çıxmış olacaq, amma bəzi səslərdə çıxmayacaq. Bu halda fiqurların birinin digərinə hansı istiqamətdən baxdığına mütləq baxmalıyıq. Bu halda qara dairənin üstündə burada verilmiş fiqurumuz var. Sağ tərəfində bu pəncərlərimiz var. İndi baxaq. Əgər bu vəziyyəti yaradmaq istəyiriksə, biz hansı istiqamətdən baxmalıyıq? Yuxarıdan aşağıya doğru baxmalıyıq. Bu fiquru aşağıda verilmiş bu tərəfi bir dəfə əlçitmiş olsaq, qaraya tərəf, qara dairəyə tərəf Necə alınacaq? Belə bir fiqur alınmış olacaq, elə deyil. Bu fiquru aldıq. İndi yuxarıdan aşağıya doğru baxırıq. Qaranın üstündə bu fiqur var, qaranın sol tərəfində bu fiqur var, elə deyil. Amma biz buradan baxırıq ki, qara dairənin üstündə bu fiqur olmudu, sağında bu fiqur var. Sağında burada nə verilib? Yuxarıdan aşağı doğru baxanda sağında kəskin diaqonal xəttli olan tərəf verilib. Bu baxımdan səhvdir. Eyni zamanda başqa bir səhvliyimiz harda var? Baxın. Diqqətlə baxsaq görərik ki, aşağı tərəfdə olan bu üzü bir dəfə sağa doğrultduqda kiçik bu xətlərimiz qara dairəyə doğru baxır. Bu kiçik xəttimiz qara dairəyə doğru baxır. Amma A variantında kiçik xətlərimizin heç biri qara dairəyə doğru baxmır. Uzun xətlərimiz qara dairəyə doğru baxır. Deməli A variantı istənilən halda yanlışdır. İndi keçək B variantına. B variantında yenə qara dairənin üstündə baxın kəscən diaqonal xətlər var. Bu vəziyyəti yaratmaq üçün hardan baxmalıyıq? Sağ tərəfdən baxmalıyıq. Qara dairənin üstündə, baxın, bu diaqonal xətlərimiz var. Doğrudur. Sağ tərəfində burdakı parallel xətlərimiz var. İndi bu vəziyyəti yaratmağa çalışaq. Qara dairənin sağ tərəfində paralel xətlərin necə edə bilərik? Baxın, yuxarıdakı bu fiquru aşağı itmiş olsaq bir dəfə sağa doğru, alınacaq belə bir fiqur. Həqiqətən, qara dairənin üstündə bu diaqonal xətlər var, sağ tərəfində parallel xətlər var. Doğrudur, amma baxma istiqaməti yanlışdır. Baxın, bu xətlərimiz qaradərə perpendikulyar istiqamətdə baxır. Amma B variantında parallel veriliblər, elə deyil. Əgər burada perpendikulyar verilmişdisə, yenə cavab variantda perpendikulyar verilməli idi. Deməli B variantda yanlışdır. Keçid edək C variantına. C variantında baxaq hansı istiqamətdə. Məsələn, düşünək ki, bu tərəfimiz var. Bu tərəfin üstündə baxın, bu ağ çəvrəli olan tərəf verilib. Necə baxa bilərik? Soldan sağa doğru baxaq. Baxın, pəncərənin üstündə var burdakı fiqurumuz bu tərəfimiz. Ola bilər. Sol tərəfində hansı fiqurumuz var? Sol tərəfində baxırıq ki, bu paralel xəttli olan tərəfimiz var. Həmin tərəfi biz aşağıırdı pəncərənin yanına gətirmiş olsaq, sağa doğru aşağıırdıb gətirmiş olsaq bura. Necə alınacaq? Baxın, burada bu şəkildə alınır. Burada yenidən paralel alınmış olur. Baxırıq ki, paralel xətlərimizlə pəncərənin düz xətti bir-birinə paraleldir. Elə deyil? Baxırıq. Amma sevariantda necə verilib? Paralel xətlər pəncənin uzun düz xəttinə doğru necədir? Perpendikulyar istiqamətdədir və ya pəncərənin bu kiçik düz xətti onların mərkəzinə doğrudur. Amma burada görürük ki, perpendikulyar formada verilib, burada isə parallel formada istənilən aldı C variantı bizim şəklimizə uyğun olmamış olmayacaq. İndi baxaq D variantına. Yenə bu səfər bunu bu tərəfi götürək əsas tərəf kimi, yəni öndə olan tərəf kimi. Həmin tərəfin üstə var kəskin diaqonal xətlərimiz. Sağ tərəfində bu fiqurumuz var. Bu vəziyyəti necə yarada bilərik? Bu vəziyyəti yaratmaq üçün biz bu tərəfi, sağda verilmiş bu tərəf kəsib gətirə bilərik sol tərəfə. Kəsib gətirmiş olsaq bura. Necə alınacaq? Baxaq, olduq kimi kəsib gətirməlik deyə belə bir şəkil alınmış olur. Daha sıxğa çəkək. Belə bir tərəf alınmış olacaq, elə deyil? İndi baxırıq. Sağ, sol tərəfdən sağa doğru baxaq. Bu tərəfin üstündə bu diaqonal xətlərimiz var. Doğrudur. Sağ tərəfində hansı fiqur var? Sağ tərəfində bu tərəfimiz var. İndi baxaq görək doğrudur ya yanlışdır. Bir dəfə sola doğru çevrilmiş olsaq bunu. Necə alınacaq? Baxın. Bu fiqurun kiçik tərəfləri, kiçik xəttli olan tərəflər hara baxır? Burda keçəri çevrəyə perpendikulyar istiqamətdə baxırıq. Həqiqətən görürük ki, bizim cavab variantımız da D variantındadır. Bu kiçik xətlər çevrəyə doğru perpendikulyar istiqamətdə baxıb heç bir problem yoxdur. Ona görə deyəcək ki, D variantı tamamilə doğrudur, yanlışda heç bir şey yoxdur. E variantındakı indi səfriyimizə baxaq. E variantında isə məsələn, baxın bu diaqonal xətlərin üstündə nə verilib? Qara tərəf verilib. Soldan sağa doğru baxdıqda bunu görmək olur. Baxın, diaqonal xətlərin üstündə qara tərəf var. Diyagonal xətlərin solunda bu fiqur var. Amma burada baxırıq ki, bu ox istiqamətinə baxanda diagonal xətlərin üstündə qara tərəf var. Solunda parallel xətlərimiz var. Digər fiqurumuz qalıb sağ tərəfdə. Amma həmin bu fiqur burada harda verilib? Solda verilib. Deməli E variantı da yanlışdır. 7-ci suala keçid edirik. Yenə ardıcıllıqlarla bağlıdır. 3 dənə sual işarəsi var. Üstə sual işarəsi varsa necə baxırdıq? Üç artıcılıq şəklində baxa bilərdik. Amma burada heç ona baxmaq ehtiyac duymayacağıq. Baxın, 15-i bölsək 3-ə alınır 5. 5-in üstünə 3 gəlsə alınır 8. 8-i vursaq 3-sə 24. Yenidən də 24 24-dən 3 çıxsaq nə alınacaq? 21 alınmış olacaq. Baxın, 3-ə böldük, üzərinə 3 üç gəldik, 3-ə vurduq və 3 çıxdıq. Eyni qaydanı, eyni artıcılığı tətbiq edirik yenə. 21-i bölsək 3-ə 7, üzərinə 3 gəlsək 10, vursaq 3-sə 30. Daha sonra vurduqdan sonra nəyin yədi? 3 çıxdıq. 33-dən 3 çıxanda alınır 27. Davamında 3 çıxdıqdan sonra bölürdü 3-ə elə deyil. 27-nin 3-ə bölünən də alınacaq 9. ,待. Daha sonra 3-əvöldükdən sonra üzərinə 3 gəlirdi. Üzərinə 3 gəlmiş olsa alınacaq 12. 12-nin də üzərinə 3 gələndə vurduq 3-ə daha sonra. Vursaq 3-ə 36 alınmış olacaq, doğrudur. Baxın 27, 9 və 12 alınmış olur. Doğru variantımız doğru ədədimiz deyəcəyik ki, bunlardır. 8-ci sualımız yenə rebuslarla bağlıdır. Bu tip fiqurlarda, bu tip rebuslarda nə edəcəyik? Əsasən ya sağ əqrəb istiqamətdə və onun əksinə ədədlərin artmasına, azalmasına baxırıq. Amma daxilində belə ədədlərimiz verilibsə, deməli biz tapmalıyıq ki, bu 13 hardan alınə bilər? 13 ya 7 və 4-dən alınacaq, bu ikisinin birləşməsi alınacaq. Ya 8-lə 5-dən alınmış olacaq. Bahar ki, 7 və 4-dən 13 almaq çətindir, amma 8-lə 5-i cəmləsək birbaşa bizə 13-ü vermiş olur. Bu halda, deməli, aldığımız ədəd qarşı tərəfdə və ya əks tərəfdə olan ədədlərin cəminə bərabərdir. Elə deyil, 13 8 ilə 5-in cəminə bərabərdir. Deməli 11 də nəyə bərabər olacaq? 7 və 4-ün cəminə bərabər olmuş olacaq. Eyni qaydada baxın, 1 ilə 7-nin cəmi bizə verəcək nəyi? Əks tərəfdəki 8-i. 7 ilə 9-un cəmi bizə verəcək əks tərəfdəki 16-nı. Ən qayıtqanlığı birbaşa sual işarəsini tətbiq etmiş olsaq, baxın. Sual işarəsi olan tərəfin qarşı tərəfindəki ədədlərimiz 9 və 8 dəyil. Yəni 9 və 8-in cəmi bizə verəcək 17-ni. Deməli sual işarəsini yenə də birbaşa yazsam mənə də təansə 17 də 17-dir. 4 və 1-in cəmi də bizə verib nə verib? 5-i. Baqın, həqiqətən burada 5-imizi yazıb. Keçid edirik 9-cu sualımıza. Yenə kub mövzusu ilə bağlı bir sual təbiri, kublarla bağlıdır. Bir bir variantlarımızı yoxlamağa çalışaq. Qarşı-qonşu üzlədə baxa bilərik. Qarşı-qonşu üzlərində nə səld edə bilməyəciksə, birbaşa keçəcəyik e, fiqurlar bir-birinə hansı tərəfdən baxdığına. Qarşı üzlərlə e, bu testdə yenə də doğru cavab çıxmayacaq. Deməli fiqurların bir-birinə hansı istiqamətdən baxdığına baxmalıyıq. İndi baxaq A variantına. Baxın. Bu fiqurun üstündə var tək bir dənə ağ dairə, sağ tərəfində də var bu içərisi olan ağ dairələr. Eyni vəziyyəti yaratmağa çalışaq. Bu fiqurumuz sağda var. Baxın görürük ki burdadır. Deməli biz sağdan sola doğru baxsaq, həqiqətən bu fiqurun üstündə baxın tək bir dənə ağ dairə olan tərəfi taparıq. Fiqurun üstündə sağ tərəfdə olan bu fiqur var. Bir də açılmış olsaq, görərik ki ox istiqamətinə baxdıqda bu, bu çevrənin üstündə bir dənə tək ağ çevrə var. Sol tərəfində bu fiqur var. Amma A variantında necə verilib? Baxın, A variantında 10 üstə belə ağ çevrə verilib, bir dənə bir e, ağ çevrəmiz var, amma içsə olan ağ çevrələrims sağdadır, sağ tərəfindədir. Amma açılış vəziyyətində sol tərəfində verilib. Deməli, A variantı yanlışdır. İndi baxaq B-yə. B-də bu səfər bu tərəfi əsas tərəf kimi götürək. Baxın, üstündə qara tərəf var, sağında ağ fiqurumuz var. Biz sağ tərəfdəki, baxın, bu qaranı kəsib yetirmiş olsaq bura Qara dairəni kəsi gətirdik, bura çəkdik bu isə olduğu kimi. İndi baxırıq nəyə? İstəsəz elə bu istiqamətdə də baxa bilərsiniz, daha rahat olsun əlavə kəsilçilər, əlavə fırlamalar aparmaq üçün. Baxın, ağ çəvrənin üstündə qara çəvrə var. Sol tərəfində bu fiqurumuz var. Yenə ox istiqamətində baxaq. Bu ox istiqamətinə baxdıqda ağ tərəfin üstündə nə var? Burdakı qara tərəfimiz var. Ağın üstə qara var, sağında bu fiqur var. Elə deyil. Amma baxırıq ki, burada ağın üstündə qara çevrə olanda solunda bu fiqur olmuş olur. Deməli B variantda yanlışdır. Əgər burada sağında verilibsə, sağ tərəfində. Yenə sağ tərəfində olmalıdır, sol tərəfində yox. Baxırıq indi C variantına. C variantında məsələn bu səfər düşünək ki, qara tərəf. Baxın qara tərəflər, bu iki qara tərəf bir-birinə necədir? Qarşı tərəflərə heç baxmamıza dəymir. Dedik ki, qarşı tərəflər eyni kubun yığılmış formasında görsənə bilməzləri inanda. Bu iki cisim bir-birinə qarşı tərəflərdir, çünki arada baxın bir tərəfləri var, bir-birinə toxunmurlar. Arada bir tərəf varsa qarşı tərəflərdir və eyni anda görsənməməlidirlər. Amma burada görürük ki, ikisi eyni anda görünəb. Deməli C variantı buna görə yanlış olmuş olacaq. İndi baxaq D variantına. Baxırıq ki, baxın, bu iki tərəfəsində qarşı üzlərdir, elə deyil. Arada bir tərəfimiz var. Amma eyni şəkildə eyni kubun yığılmış formasında onlar eyni anda görünəbilər. Görsənə bilməzdirlər qarşı üzləri olduğu üçün D variantı da yanlışıdır. Yeganə doğru variantımız qərar E variantı. İndi E variantını sübut edək. Baxaq. Baxın. Düşünək ki, qara tərəfin qara çevrilənin üstündə, baxın bu hissə olan halqalarımız var. Bunu aşağıdır Pietrek qaranın yanına. Aşağıdırıb gətirmiş olsaq bu hissəyə, baxın belə bir vəziyyət yaranır. Və yuxarıdan aşağı doğru baxaq. Qaranın üstündə bu var. Və bir şey yaddan çıxartmırıq. Yuxarıdan aşağı doğru baxanda, baxın Solda görünən bu şəkilimiz əslində sağda olacaq. Çünki yuxarıdan aşağı baxırıq. Deməli, yuxarıdan aşağı baxdıqda qaranın üstündə bu tərəf var, sağında hansı var, bu var. Amma biz aşağıdan yuxarı baxmış olsaydıq, bu səfər burdakı bu tərəfimiz, bu fiqurumuz qara çevrənin solunda olacaq idi. Amma biz yuxarıdan aşağıya doğru baxırıq deyə, hazırda solda görsənən tərəf yuxarıdan aşağıya baxanda harda görsəmiş olacaq? Sağ tərəfdə görsəmiş olacaq. Bu halda həqiqətən qaranın üstündə üç tərəf olan çevrələrimiz var. Sağ tərəfində də baxın bu iki dənə çevrəmiz var. İki dənə üç tərəf olan çevrəmiz var. Yenə sağ yuxarıdan aşağı baxdıqda qaranın üstündə bu var, sağ tərəfində bu var, doğrudur. Heç bir problem yoxdur. Ona görə də deyəcək ki, E variantı da bizim doğru variantımızdır. 10-cu suala keçid edirik. Şəkil münasibətlərlə bağlıdır. Çox istifadə olunan hallardan biridir. Xüsusən həllinə diqqət yetirməliyik. Baxaq. Bu tip testlər baxın, üçündən üçsənə fiqurdan bir dənə fiqur alınıb. Deməli Əsasən nə edəcək? Ortak olan və ortaq olan tərəflərə baxmış olacaq. Diqqət qabaqsaq nə görərik? Görərik ki, baxın, xətlərimizin sayı azalıb. 1-ci, 2-ci və 3-cü şəkildə ümumi xətlərimizin sayı çoxdur. 4-ün şəklimizdə cavab variantında xətlərin sayı azdır. Diqqətlə baxırıq. Baxın, bu xəttimizi saxlayıb. 1-ci bu xəttə baxaq. Görürük ki, bütün şəkillərimizdə var. Deməli nə edir? ortaq olan xətləri götürüb çəkir. Eyni zamanda baxın mərkəzdəki bu xəttdə hər birində mərkəzdə bu hissədə xəttimiz var. Deməli ortaq olan xətləri götürüb çəkəcəyik. Amma digər xətlərimiz ortaq deyil. Məsələn baxın bu diaqonal xəttimizə. 1-ci və 3-cü şəkildə var, amma 2-ci şəkildə orada yoxdur. Deməli hər birinin üçün ortaq xətt deyil və çəkməyib həqiqətən. Həmin hissədə xəttimiz yoxdur. Daha sonra baxın bu diaqonal xəttimiz. Ancaq 2-ci şəkildə var. 1 və 3-də yoxdur. Çəkməyib yenə. Daha sonra mərkəzdəki bu xəttimiz 1 və 3-də var, 2-də yoxdur. Yenə çəkməyib. Deməli ancaq ortaq olanlar çəkimiş olacaq. Biz indi birbaşa baxaq. Bizdən soruşulan hissəyə baxırıq indi. Hansı hissədən başlayaq? Bu diaqonal xəttləm başlayaq. Görürük ki bu diaqonal xətt bütöv şəkildə 2-də yoxdur, amma 3-də var. Amma bu diaqonal xəttin bu hissəsinə baxın. Burda kiçik diaqonal xəttimiz 3-ün də var, 3-ün Üçün, də ortaqdır. Deməli mütləq cavab variantında olmalıdır. Baxırıq ki, D variantında baxın, burdakı diaqonal xəttimiz kiçik diaqonal xəttimiz verirmiyib. D variantı yanlışdır. Digər hər bir variantımız da var. İndi keçək başqa birisə. Baxırıq ki, burdakı bütün diaqonal xəttimiz bütün cavab variantlarında var, bütün şəkillərdə var. Deməli, doğru variantımızda da bütün şəkildə bu diaqonal xəttimiz olmalıdı. Baxırıq, C variantında yoxdur. C variantı yanlışdır. B variantında baxın, yarısı var, yarısı yoxdur. B variantı yanlışdır. Qalıb hansımız? Hansı variantlarımız? Y variantı və A variantı. İndi birbaşa bunlar arasındakı fərqliliklərə baxaq. Diqqətlə Y variantına baxmış olsaq, görərik ki, Y variantda baxın, burada bir xəttimiz yoxdur. Amma A variantı həmin hissədə xəttimiz var. Həmin isə birbaşa fokuslanmış olsaq, baxın, sağ tərəfdə olan bu xəttimizdir. Baxırıq ki, iki şəklimizdə var, bir şəklimizdə yoxdur. Deməli, bu nə deməkdir? İki Üç şəkil üçün də ortaq deyil. Yəni çəkməməliyik. Amma A variantında çəkilir. Buna görə də deyəcək ki, A variantı yanlışdır, E variantı doğrudur. Digər tərəfdən baxın, bu xəttimizə də baxaq. Bu xəttimiz E variantında verilmir, belə deyil. Amma A variantında verilib. Diqqətə baxsaq görürük ki, baxın, birinci şəklimizdə var, üçüncü şəklimizdə var, amma ikidə yoxdur. Deməli, ortaq değilsə, mütləq verilməməlidir. Bəs buna görə də E variantı doğru variantımız olmuş olacaq. Keçək də deyək 11-ci sualımıza. Yenə şəkil müsbətlərlə bağlıdır. Baxaq qayda-qanunluğumuz nədir? İndi baxın, sətir-sətirə iki nömdə baxmış olsaq, Hər fiqurdan bir dəfə verilib və 2 dənə ağ fiqurumuz var, 1 dənə qara fiqurumuz var. 2-ci sətirdə yenə hər fiqurdan bir dəfə verilib və 1 dənə qara fiqurumuz var. Yenə 3-cü sətirimizdə hər fiqurdan bir dəfə verilməlidir. Baxın, xaç işarəsindən verilib, burdakı bu işarədən verilib. Qalıb nə? 1 dənə qara fiqurumuz olmalıdı. Elə deyək, D variantda ağ rəngdə verilib, bu yanlışdır və hansı fiqurumuz əskik idi? Elə birbaşa baxın E variantdakı bu fiqurumuz əslidir. Xaç şəkləsini 10 s də bir dəfə istifadə etmişik. Baxın, birinci şəklimizdə burada xaçdan istifadə etmişik. Xast deyil, əksinədir. İstifadə etmişdi, artıq A variantını siləcək. B variantındakı şəkil ümumiyyətlə yoxdur, heç bir sətrimizdə ondan istifadə etməməliyik. C variantında verilmiş şəkildən baxın istifadə etmişik artıq. Deməli C variantından istifadə edə bilərik. D variantındakı şəkilimiz ağdır. Əslində istifadə etməmişik, amma bu halda üçü də ağ rəngdə olacaq deyə Bir dənə qara fiqurumuz olmayacaq. Ona görə də D variantını siləcək, avtomatik qalacaq hansı variantımız? E variantı. Baxırıq 12-ci sualımıza. Hesab əməlləri ilə bağlıdır, çox da çətin deyil. Baxın. Burdakı 300 hardan düşüb? Bu 3 düşüb burdan. Elə deyil. Deməli, 3-ün altında heç bir şey yoxdur, olduğu kimi düşüb bura. Biz y-i k-ya vuran da 3 olacaq. Bunu bilirik. Daha sonra başqa nə bilirik? Baxın, y-i burdakı ədədə vuran da aldığımız ədəd budur. Digər tərəfdən 3-ü burdakı ədədə vurduqda aldığımız ədəd 969'dur. Deməli biz 969-u 3-ə bölməklə burdakı yuxarıdakı ədədimizi tapa bilərik. 969-u 3-ə bölsək nə alınacaq? 323 alınmış olacaq. Deməli burda tapmalı olduğumuz ədəd 323'dür. K-miz 3-dür, Y-miz 2-dir, yenə K-miz üstü. Baxaq. Baxın dedik ki bu 3 olduğu kimi düşüb aşağı. Yəni sual şərhi burda ulduzun yerinə 3 olmalıdır. Y-i 3-ə vurduqda 3 alınır. Y-rimiz nə ola bilər? Baxın, 1 ola bilər. Başqa nə ola bilər? Y-nin yerinə biz nə yazsaq son 3-nə bitir. Diqqətlə baxırıq ki, heç bir şey nə yazsaq belə doğru ədəd olmuş olmayacaq. Ancaq irkinə yeni 1 verə biləcəyik. Həqiqətən 1-i 323-ə vurduqda burada alınır 323. İndi baxaq görək doğru alınacaq, hə, yox. 3 olduğu kimi düşdü aşağı. Daha sonra 2 + 9 gəldiyində 11, 1 yazaq, 1 yadda. Doğrudu 3 + 6 = 9, 1 yadda, 10 0 yazaq. 1 yadda. 9-u sənə 1 yanında da 10 alınır. Deməli bərabərliyimiz də doğrudur, heç bir problem yoxdur. Deməli y-nin qiyməti nə olmuş olacaq? Hələ 1 olmuş olacaq. 13-ün sual yenə fəzəfi fiqurlarla bağlıdır. Çox da çətin deyil. Fiqurların bir-birinə hansı istiqamətdə baxdığını tapmaqla rahatca yəni müəyyən edə bilərik. Baxın. A-nın bu açıq tərəfi baxır T-nin təpə nöqtəsinə doğru. Bir-birinə baxaq cavab variantlarına. E variantına baxın birbaşa. E variantında görürük ki, A-nın açıq tərəfi T-nin bu təpə nöqtəsinə doğru baxmır. T bu istiqamətdə qalır. Belə deyil. A-nın bu açıq tərəfi başqa istiqamətə baxır. Deməli, E variantı yanlışdır. Digər tərəfdən baxaq nəyə? Məsələn, ikinci şəkildə yazılıb U-nun baxın, bu açıq tərəfi ora baxır, K-nın alt tərəfinə. Amma baxırıq ki, B variantında baxın, U-nun açıq tərəfi K-nın bu ağız hissəsinə baxır, ön hissəsinə baxır. Elə deyil. Amma burada alt hissəsinə baxır. Deməli, B variantı yanlışdır. Onun, bəli, açıq səsi K-nın altına baxır. Doğrudur, hələlik problem yoxdur. Amma diqqətlə baxaq. Eyni zamanda K-nın baxın açıq tərəfi hara baxır? Uya doğru, T-yə doğru baxır. K-nın açıq tərəfi T-nin hansı hissəsinə baxır? Təpə nöqtəsinə baxır. Deməli, yanlışdır. Baxın, K-nın burda açıq tərəfi T-nin yan hissəsinə baxır. Elə deyil? Amma burada görürük ki, K-nın açıq hissəsi, bu ön hissəsi T-nin təpə nöqtəsindən doğru baxır. Burdakı kiçik düz xəttinə doğru baxır. Deməli, yanlışdır. C variantında silmiş olacağıq. İndi baxaq ayınla D variant arasındakı fərqi və ümumiyyətlə variantlardan hansı doğrudur ona baxaq. İndi U-nun baxın açıq tərəf fara baxır. Demişdi ki, U-nun açıq tərəfi baxır K-ya. Yan tərəfi baxın bu bir dənə xəttə baxır yerə. Amma burada baxırıq ki, onun açıq tərəfə baxır hara? Yerə doğru baxır, kaya doğru baxmır. Deməli A variantda buna görə yanlışdır. D variantında həqiqətən A-nın açıq tərəfə baxır ağır T-nin təpə nöqtəsinə. A-nın açıq tərəfə baxır T-nin təpə nöqtəsinə. Görsənməyən tərəfdə baxın, düşünərdik ki, ox istiqamətinə baxırıq. T-nin üstündə A var, T-nin sağ tərəfində. Bu, görsənməyən arxa tərəfdə də V hərfi var. Doğrudur, ola bilər. Heç bir problemi yoxdur. Ona görə deyəcəyik ki, 13-də də doğru variantımız D variantıdır. 14-cü sualımız analogiya qraf mövzusu ilə bağlı sual tipidir. 5 sözdən Bir variantımız fərqlidir. Baxaq hansı variantımız fərqli olmuş olacaq. A variantında yasəmən yazılıb. B variantında bənövşə. Daha sonra C variantında nergiz yazılıb. D variantında şəhrəyi. E variantdə isə zambaq yazılıb. Baxırıq ki, yasəmən, bənövşə, nergiz və zambaq hər biri gül adıdır. Şəhrəyi isə rəng bildirir. Deməli fərqli variantımız olacaq. Məsələn D variantı keçid edəcəyik 15-ci sualımıza. Mətnin məntiqdə hələ bağlı da alsan bir sualdır, çox da çətin deyil. D, S, K, M və Y. Bir kənardan yazaq. D, S D, S, K, M və Y. Özlərinə tirov almağa qərar aldılar. Tirovlar 5 rəngdə: qırmızı, göy, ağ, yaşıl, qara idi. D qırmızı və göy rəngləri üstünlük verir. Deməli, qırmızı və göy rəngləri üstünlük verirsə, ya qırmızı alacaq, ya göy almış olacaq. Bura yazacağıq ya qırmızı, yazaq qırmızı, ya da ki göy. Hər iki rəngdən hər hansı biri alınmış olacaq daha sonra. Yazıb ki M göy və yaşıl rəngləri sünük verir. M də göy və yaşıl rəngləri sünük vermiş olacaq. İndi baxaq davamına. K yaşıl tulu aldı. Baxaq. K ger yaşıl tulu alıbsa, artıq M yaşıl tulu ala bilməz elə deyil. Məcburen yaşılı burdan siləcək. M alacaq göyü. Qalacaq yaşıl. Baxın, M göy alıbsa, artıq D göy ala bilməz. Burdan da göy silmiş olacaq. D də alacaq nəyə? Qırmızını. D də aldı qırmızını. İndi baxaq sonuncu sətirimizə. Y üstünüyü qırmızı, göy və qara tələbə verdi. Y üstünüyü hansına verib? Qırmızıya, göyə və qaraya. Diqqətlə baxaq. Artıq qırmızını D alıb. Deməli Y qırmızını ala bilməz. M də göy alıb. Deməli Y göy də ala bilməz. Y-ə bir dənə qalır də qara. Deməli, y qara rəngli titlovu alıb. Bir rəngimiz qaldı. O da hansı rəngimizdir? Ağ rəngimizdir. Ümumiyyətlə ağ rəngdən hələlik istifadə etməmişik. Ağ rəngli titlovda S dostumuz almış olacaq. Bura da yazacağıq ağ. Biz də nəyi istəyir? Hansılar doğrudur, hansılar səhvdir? Onları tapmağımızı istəyir. Birincilər doğru, ikincilər də yanlış yazmış olacaq. İndi baxaq. D var. Ada yazıb ki, D ağ titlov aldı. Baxırıq ki, D qırmızı titlov alıb. Ağ titlovu alı kim S. Deməli, birinci yanlışdır. Avariantı yazırıq ikinciyə. B-də yazılıb ki, S qır, qırmızı tilov alıb. Baxırıq ki, S qırmızı yox, ağ tilov alıb, qırmızı tilovu da D alıb. Deməli B də yanlış olmuş olacaq. İndi baxaq C-yə. M göy tilov alıb. Baxırıq ki, M həqiqətən göy tilov alıb, doğrudur. C-ni yazacağıq 1-ə. Daha sonra D variantda yazılıb ki, Y qara tilov aldı. Baxırıq ki, həqiqətən Y qara tilov alıb, doğrudur. D variantda yazacağıq 1-ə. Bu zaman 1-ə C, 2-yə də A B uyğun gəlmmiş olacaq. Bu suallardan bu videomuzu yekunlaşdırmış olacağıq. Diqqətlə bütün sualların izahına baxsaq, həqiqətən sizin üçün faydalı olacaq. Hətta bəzi suallar yenidən imtahanda qarşınıza çıxa bilər. Növbəti izah videolarında. Görüşənə qədər, hələlik.